Kəsilən heyvanların daxil orqanları, dəriləri açıq havaya, günəş altına atılır. Çirkab suları isə üstü açıq quyulara axıdılır. Havanın son günləri isti keçməsi yaranan mənzərənin daha da acınacaqlı olduğunu göstərir. Bu sözləri özündə əks etdirən süjeti bir neçə gün əvvəl Göyçayda yerləşən ət kəsimi məntəqəsindən təqdim etmişdik. Rayonun Ceyirli kəndində yerləşən ət kəsimi məntəqəsində dərhal təmizlik işlərinə başlanılıb. Çirkab tullantı sularının axıdıldığı quyuların üstü bağlanılıb. Bir neçə gün bundan öncə hazırda durduğumuz bu kəsim məntəqəsinin ərazisində çəkiliş apardığımız zaman gördüyünüz bu quyuların üstü açıq idi. Ərazidən gələn ifunət isə baş çatladırdı və ətraf ərazidə olan sakinləri isə ciddi narahat edirdi. Amma bizim çəkilişimizdən sonra gördüyünüz kimi həmin ərazilərdə olan tullantıların atıldığı quyuların üstü tamamilə bağlı şəkildə bağladılıb və ətraf ərazidə hər hansı bir iy və qoxu yoxdur. Kəsim məntəqəsindən çirkab və qanlı sular dərin bərələr vasitəsilə quyulara axıdılsa da, bərənin üstünün açıq olması xoşagəlməz mənzərə yaradırdı. Bu ərazi isə kəsim məntəqəsində olan tullantı suları quyulara aparılan bərədir ki, buranın da üstü açıq olduğundan ətraf ərazinin çirklənməsinə səbəb olurdu. Və bu səbəbdən də gördüyünüz kimi artıq həmin bərənin də üstü bağlanılır və qalan hissəsi də günün sonuna qədər işlər başa çatdırılacaq. Son iki gün ərzində kəsim sexində aparılan təmizlik işləri ətrafda yaşayan sakinlərin də ürəyincə olub. Çünki gündəlik olaraq minlərlə sakinin qida kimi aldığı ətin kəsim sexində olan təmizlik işləri hər şeydən vacibdir. Bərbə gündə idi, ifunət iyindən deyənmək olmurdu. İndi amma səliqəli iş görüblər, üstlərin bağlayıblar, ifunət iyindən izad, iyi qoxu yoxdur, kəsim yeri səliqəli, gözəl şəkildə. Məntəqənin nəzarətçisi Elnur Yahyayev Baku TV-yə açıqlamasında bildirib ki, tullantı və çirkab sular heç vaxt yaxınlıqdan keçən Göyçay çayına axıdılmayıb. Bunun üçün ərazidə quyular qazılıb və tullantı suları oraya axıdılıb. Bizim böyrümüzdən Göyçay çayı keçdiyinə görə, yəni heç də biz o suları Göyçay çayına axıtmırıq. Öz normada, o normaya uyğun quyular qazılıb, quyulara axıdılıb. Orada da süzülərək yəni, torpağa gedir. Qaldı ki, bunun üstünə örtüyün, hər il biz yeniləyirik. İndi yaz ayıdır, yeniləmişik, yeni üst örtükləri ilə təmin eləmişik. Elnur Yahyayevin sözlərinə görə, məntəqənin ətrafı ilə yanaşı, daxili hissəsi də mütəmadi olaraq nəzarətdə saxlanılır və heyvanların kəsimi üçün bütün lazımi şərait yaradılıb. Bura bizim kəsim yerlərimizdir. Orada heyvanları axşamlar, qəssamlar gətirib saxlanış yerlərində düşürdürlər, saxlayırlar. Səhər-səhər növbə şəkilində oradan çıxardaraq kəsib, yəni öz yerlərində soyurlar. Sonra da Qida Təhlükəsizliyi Agentliyin laboratoriya həkimləri tərəfindən rəy yazılaraq peçat vurulur, sənəd verilib, kəsim satış məntəqələrinə çatdırırlar, aparırlar özləri. Qeyd edək ki, kəsim məntəqəsi rayon ərazisində olan bütün qəssab fəaliyyəti ilə məşğul olan sahibkarlara xidmət edir. Məntəqədə kəsilən ətlərin satışına baytar və laboratoriya qərarından sonra icazə verilir.